Bismillah, elhamdülillah, və səlatu və salamü alə rasulillahi və alə alihi və səhbi əcməin. Amma ba. Elhamdülillah, axı ki bu günlər də gördük, Azərbaycan ordusu, Azərbaycan əskəri, şanlı ordumuz öz torpaqlarını azad etmək üçün tanla başlan, Qarabağda elhamdə yürüş eləyir. Qarabağ torpağını azad etmək üçün vurur, döyüşür. Və bu da sevinclicə haldır, həm də fəxr edəcə bir haldır. Və biz də de burdan demək istəyirik ki, biz də Canımızla orada olmasa lakin ruhən, qəblə onların yandayıq. Və gecə gündüz Allah'a dua edirik ki, Allah Tala bizim əskərimizi sabit qədəm eləsin. Allah əskərlərimizi möhkəm etsin, güclü, qüvvətli etsin və düşmənlərin qəlbinə qorxu salsın. Çünki onların etdiyi bu əməl ən şərəfli əməldir. Bu əməl Allah yolunda cihad adlanır. Çünki müsəlman torpaqlarını işğalçı Ermənistan'dan, Ermənilərdən azad etmək Müslümanların qanunu, malını, namusunu qorumaq doğrudan da Allah yolunda bir cihaddır. Və hər kəsə bu müəssər olmur. Kimə Allah müvəffəq eliyibsə, gələ keçə gün Allah şükrləsin ki, Allah təala onu mücahidlərdən eliyib. Çünki mücahidlər üçün və şəhidlər üçün əgər ölərsə, dünyasını dəyişərsə orada böyük mükafatlar səbəblər vardır. Və ümiyyətlə Quran-Kərimdə və həmçinin Peyğəmbər sallallahu əleyhi və salləmin sünnəsində Cihadın fəzilət haqqında, mücahidlərin, Allah yolunda keşik çəkənlərin, şəhidlərin fəziləti, mükafatı haqqında olduqca çoxlu rəvayətlər, ayələr, əsərlər vardır. Və mən də inşallah bu gün bəzən oxumaq istəyirəm isə qoy qoy orada vuruşanlar üçün bir stimol, bir motivasiya olsun. Həmçinin getmək istəyənlər üçün də həmçinin təşviqat olsun və bilsinlər ki, onların bu etdiyi əməl elə-belə əməl deyil. Ən şərəfli əməllərdən biridir. Çünki Peyğəmbər sallallahu alayhi və sallamdan soruşanda ki, ən əfzəl əməl hansıdır? Deyir ki, Allahə iman gətirmək və Allah yolunda cihad eləmək. Gör nəcə şərəfli bir əməldir. Ya inşallah bu gün də bəzi ayə və hədislər oxuyaq ki, orada vuruşanlar üçün bir təşviq olsun, həmçinin getmək istəyənlər üçün bir motivasiya olsun və getmək istəyən arxasına baxmasın, tərəddüd etməsin. Əgər çağırılsa, canla, başla gedib o torpaqlarda, o müsəlman torpaqlarında, müsəlman diyarında canla, başla vuruşsun, mali ilə, canla döyüşsün. Əməl Allah təala kitabında bir, buyurur ki: Ya ayyuhallazina amanu, e iman gətirənlər. Hal adullukum ala tijaratin tunjikum min azabin alim? Sizi ağrılı, acılı əzabdan qoruyan, xilas edən bir ticarətə gönülləndirinmi? O ticarəti isə bildirinmi? Tu'minu billahi ve rasulih, Allah və, və Rəsuluna iman gətirin. Ve hücahiduna fi sabilillahi bi amwalikum ve anfusikum. Malınızla, canınız Allah yolunda cihad elin. Velakum khayrul lakum in kuntum ta'lamun. Bilsəniz bu sizin üçün nə qədər xeyirlidir. İş i̇şte, dəgər belə etsəniz, Yaghfirlakumudunubakum. Allah günahlarınızı bağışlayar. Ve yudkhilukum jannatin tajri min tahtiha al-anhar ve masakin tayyibatan fi jannati adn. Zalikel fawz al-azim. Əgər belə etsəniz Allah günahlarınızı bağışlayar. Və ağaclara altından çaylar axan cənnətlərə, həmçinin Adn bağlarında Adn bağları cənnətdə bir yerdir. Adn bağlarında sizin üçün gözəl məskənlərə daxil edər. Bu əzəmətli bir zəfərdir, qurtuluşdur. Bax, Allah yolunda vuruşanın mükafatına, canı ilə, mali ilə vuruşanın mükafatına. Başqa bir ayədə Allah Sübhana və Taala buyurur ki: Ya ayyuhal lazina amanu, e iman gətirənlər, isbiru və sabiru və rabitu və taqullaha le'allakum tuflihun. Ey iman gətirənlər, səbir edin, dözümlü olun. Allah yolunda keşik çəkin, Allahdan qor, qorxun ki, niza tapanlardan olasınız. Və beləcə ayələr çoxdur Allah Tala bizləri onun yolunda vuruşmağa əmr edir. Başqa bir ayədə Allah Tala buyurur ki, "İn firu xifafen və siqala." Sə ağrı gəlsə də, yüngül gəlsə də, Allah yolunda vuruşun, döyüşə çıxın. "Vəcahidu bi amvalikum və anfusikum fi səbili llah, zalikum xeyrül lekum in kuntum ta'lemun." Sizə yüngül gəlsə də, ağır çətin gəlsə də, döyüşə çıxın. Allah yolunda malınızla, canınızla cihad eləyin. Bilsəniz bu sünnəyə qədər xeyirlidir. Bax görəsən Allahın bizə olan bir əmridir, tövsiyəsidir. Xeyirli olduğuna görə bizləri Allah yolunda vurüşməyə əmr eləyir. Tərəddüd eləmə. Ona görə hər bir müsəlman, özünü Azərbaycan, yəni Azərbaycanlı diyen, müsəlman diyen bir kəs öz torpağını qorumaq üçün tərəddüd eləməməlidir. Çünki müsəlman torpağıdır. Bu torpaqda yaşayır Bu torpaqdan çıxan meyvəsindən yeyib, barından yeyib, suyundan içibsə, onun borcudur ki, bu gün vətənnini qorusun. Çünki biz bizim, yəni alimlərimiz, görkəmli alimlər deyirlər ki, öz vətənnini müdafiə eləyən şərəf olmaz. Həqiqətən elədir. Bu torpaqda yaşayırsansa, bu torpağı qorumalısan. Sən mən qorumasa kim qoruyacaq? Bəzi xainlər deyir, getməyin, vuruşmayın. Yaxşı getməyək. Bu gün Qarabağə gedən sabah başqa yerə gedəcək. Sabah Arana girəcək, Şirvana girəcək, oradan Bakıya gələcək. Sabah bizim ailəmizə təcavüz edəcəklər. Demə bu dövləti biz bu dövlətdir, bu torpağı, bu milləti qormasa kim qoruyacaq? Heç kəs. Bizdən başqa heç kəs bu torpağı qormayacaq. Ona görə bir müsəlman olaraq hər kəsin borcudur ki, çağırıldığı zaman tərəddüd etmədən, ay yo, Allah yolunda vurışmağa gelsin, çünki bu cihaddır. Müsəlman torpaqlarını qorumaq cihaddır, müsəlmanın qanını, malını, namusunu qorumaq Allah yolunda cihaddır. Həmçinin Peyğəmbər sallallahu alayhi və sallam-ın hədislərində də bunlar haqqında gözəl, yəni hədislər gəlib fəzletə haqqında, onların mükafatı haqqında. Bax, məsəl üçün Allah yolunda keşik çəkənlər. Bu gün nə qədər səngərdə keşik çəkənlər var? Müsəlman əskirlərin qoruyanları var. Gecə gündüz yatmır. Müsəlmanların keşiki çəkir. Əskirlərin keşikini çəkir, sərhəddə keşik çəkənlər var. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bir gün Allah yolunda keşik çəkmək dünya və onun üzərində olanlardan xeyirlidir. Cənnətdəki qamçı qədər yeriniz dünya və onun üzərində olanlardan xeyirlidir. Bir qul Gecə və gündüz vaxtı Allah yolunda yürüşəliyərsə, o yürüş etməyi dünya və axirətdən xeyrlidir. Həm keşik çəkənin fəziliyyəti var, həm Allah yolunda yürüş edənin, addımlayanın mükafatı var. Şəhərə fəziliyyəti var. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bir gün keşik çəkmək bir ay oruç tutmaqdan və gecəsin namaz qılmaqdan xeyrlidir, fəzilətlidir. Təsəvvür edəsən, bir gün Allah yolunda keşik çəkmək yatmır. Müsəllimanlar, əskərlərin keşiyini çəkir, qoruyur ki, birdən düşmən gələr. Müşəmm Allahın sərhəddənə qoruyur. Gönül şərəflə əməldir. Peyğəmbər sallallahu alayhi və sallam deyir ki, iki dənə gözə cəhənnəm ota toxunmaz. Allah qorxusundan ağlayanın və Allah yolunu keşik çəkənin gözü. O iki gözə dil cəhənnəm ota toxunmaz. Başqa bir hədisdə Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, hər kəsindir əməli öləndən sonra dayanar. Əməllər kəsir öləndən sonra. Lakin Allah yolunda keşik çəkənlərdən başqa. Onların əməli qiyamətə qədər artırılar. Sanki əməl etmiş kimi. Qiyamətə qədər əməli dayanmır, davam edir vəzir və qəbr fitnəsindən qorunur. Başqa bir hədisdə Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, şəhid üçün Allah Taala cənnətdə yüks dərəcə hazırlayıb və hər dərəcənin də məsafəsi yerlə göy arası qədərdir. Başqa bir hədis şərifdə Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, Allah deyir, şəhid üçün deyir altı xüsusiyyət vardır. Altı özəllik xüsusiyyət var şəhid üçün. Deyir iş qanaxması ilə günahları bağışlanır. Cənnətdəki məqamı yemək məkanı göstərilər. Qəbr əzabından qorunar. Cəhənnəm əzabından əmin olar. Başına vüqar tacı qoyurlar və o tacın bir yaqut daşı dünya vəçin dəkərdən xeyirlidir. 72 qadınla cənnətdə evləndirilir, iri gözlü qadınlarla evləndirilir və 70-ə yaxın öz qohum əqrəbəsi üçün şəfaət edir. Yəni onlar üçün başlanma deyirlər qiyamət gündə. Bax, şəhidə verilmiş şərəfə bax. Şəhid üçün verilmiş bir mükafatəyə bax. Ona görə kimsə tərəddüd eləsə, döyüşməyə getməsə, qatsa, gizlənsə deyir ki, ağır olsun. Peyğəmbər sallallahu alayhi ve sellem deyir kimin ki, kiminkidirsə şəhid olmaq, cihad etməkdir niyyəti olmasa, yəni o niyyətlə yaşamasa deyir, onda deyir münafıqliyin bir şöbəsi vardır, nifaqın bir şöbəsi var. Hər bir kəs, yəni əgər getməyə bacarmasa da belə, ola bilər acizdir, xəstəlik var, yaşlılıq var, uşaq ola bilər və ya qadını var və s. lakin hər kəsin qəlbində döyüşmək arzusu olmalıdır. Cihad etmək arzusu olmalı, şəhid olmaq arzusu istəyi olmalı ki, münafıqlardan yazılmasın. Bu ayə hadisləri əsasən deyirəm ki, Allah yolunda vuruşmaq şərəfli bir əməldir və hər bir Azərbaycanlı, özünü müsəlman deyən, bu torpaqlarda yaşayan, bu müsəlman torpağını sevən, o Qarağəbəğə sevən hər bir müsəlman o torpaqlara gedib canla başla vuruşmalı döyüşməli, tərəddüd etməməlidir, geri qaçmamalıdır. Peyğəmbər sallallahu alayhi və sallam nə deyir? Deyir ki, 7 həlak edici günahlardan çəkinin. Sadalayır. Onlardan biri hansıdır? Döüş meydanından qaçmaq. Həlak edici günahlardandır. Bu ölkəsinin halına ki, döyüş meydanından qaçıb qorxu gedir. Allah qorusun. Onda gələn mən burdan bütün əskərlərimizə salamlayıram və onlara deyirik ki, Allah təala sizləri qorusun. Allah sizi müzəffər eləsin bu döyüşlərdə. Elhamdülillah hər dəfə hər gün yeni xəbərlər eşidirik və bu biz sevinərincə haldır və biz özümüz də burda onlarla olmasaq, yəni onların yanında olmasa lakin Allah şahiddir ki, qəlbimizlə, ruhumuzla onların yanındayıq və Allahdan istəyirik ki, Allah da onlara zəfər versin, onları xeyirə müvəffəq eləsin, onlardan ölənləri şəhid kimi yazsın, geri dönənlər də qəhrəman kimi geri dönəcəklər, alqışlarla hər kəsin yəni şərəfi, yəni şərəfli, laiqədlə bir şəkildə dönüş olacaq onlar üçün. Allah Tala bizim xalqımıza, müsəlmanlara qorusun, müsəlmanlara hər yerdə, harda müsəlman varsa Allah Tala onları müzaffər eləsin, zəfər bəxş eləsin. Evet. Subhanak Allahumma wa bihamdik, əşhedü an la ilaha illa entə, əstəğfirukə və ətubu ilayk.